Vaginoplastika nədir? Vaginoplastika uşaqlıq yolunun daraldılmasından ibarət olan bir əməliyyatdır. Ağır və təkrar doğum keçirmiş qadınların əksəriyyətinin bu əməliyyata ehtiyacı gərəkir. Əgər doğulan uşaqların çəkisi çox olarsa, doğuşdan sonra dikişlər olarsa, bu və ya digər səbəbdən dikişlər sökülərsə, bu əməliyyatın olma ehtimalı daha da çox olur. 40-50 dəqiqə davam edən əməliyyatla xanımlar bu problemdən bir dəfəlik qurtarmış olurlar və onların həm psixi, həm fiziyoloji cəhətdən rahatlıq tapmış olurlar.